Niyə olmaz? Sizin prezidentiniz hər gün çıxır deyir ki, söz azadlığı, azad toplaşma azadlığı, nə bilim, oyan bir anı. Hanı? Ən yaxşı. Mənim deyil, mən onu sevdim. Yox, biz şükür eləmirik. Biz şükür eləmirik. Biz bugün şükür eləməməliyik. Biz bugün səbirsiz olmalıyıq. Mənim nəfəkdir deyilsin. Apellasiyaya müraciət edib mi? Yəni, o tərəfdən də vəkili müraciət edib. Nasıl xəbər gəlir? Mən sizə razıyam. Siz deyirsiniz ki, müraciət elədim, 5 dəqiqə dönüb gəlincə dalda mənə çağırsın. Olmaz axıbıdır. Deyirsən ki, müraciət edən ki, mənə bir dəqiqə çağırsın. Müraciət elədim. Yox, mən sizə deyirəm. Yenə deyirəm, məsələn, sıradan bir bayırda olan vətəndaşdan söhbət getsəkdir, problem olmaz. Bu adam acılığa xəst keçirdi, füls hospitalları. Yəni, bunun bu qədər vaxtı yoxdur, məsələn. Mən müraciətə gələk bir yuxarı eləyəndə birdən mollaya izah edəm. Mən də sizə bir dövlət adamı kimi, yəni dövlətdə olan bir adam kimi müraciət edirəm. Salam, üzr istəyirəm hamdan. Orada yolu bağlamışdılar polislər. Və bura qalxmağa qoymadılar uşaqları. Mən də Dilarə xanımı gözləyirdim, hamı toplaşmalı üçün. Amma realdan da gələcək insanlar var idi. Belə qərar gəldi ki, burada aksiya keçirsək əgər, hər hansı bir şüarı səsləndirsək, o saat saxlayacaqlar. Ona görə də belə qərar gəlirəm ki, biz zaten simbolik formada bu iş həm xarici, həm daxili ictimaiyyəti və medianı şey eləməyə çalışırıq, diqqətini cəlb eləməyə çalışırıq. Və mehmanı səhətindən çalışırıq ki, onun yanındayıq və digər siyasi məhbusların yanındayıq. Və bir də bu apellyasiya məhkəməsinin və digər məhkəmələrin qanunsuz işləməsini, siyasi sifarişlə işləməsini göstərmək istəyirik, çatdırmaq istəyirik. Ona görə sizdən xahiş edirəm. Bugün məlumat yayıldı ki, yalnız dünən axşam mehman qospitala aparılıb və o bu məlumata əsasən istərdim ki, biz gedək həmin qospitalın qabağında toplaşan və mehmanın yanında olduğumuzu hissələtdirək. Yox, əgər məlumat penitensiar xidmət tərəfindən yanlış yayılıbsa, biz penitensiar xidmət yanına gedək və orada onun yanında olduğumuzu hissələtdirək. Necə düşünürsünüz? Çünki biz burada hər hansı bir aksiya başlasaq, keçirməyə çalışsaq, hər hansı bir effekti olacağını düşünmürəm. Yəni, anındaca saxlayacaqlar. Boş yerə, yəni, kim də tutula bilər, cəlmənlə bilər. Mən istəmirəm ki, bir nəfər üçün və yaxud da bir neçə nəfər üçün nələr edirsə, çalışırıqsa, 5 nəfər də əlavə olaraq tutul üçün. Yəni, bu mənası olmur artıq. Ona görə də bir yerdə hərəkət edəyək. Sizin aksiyaya gələnlər deyiniz aşağıda saxlanılır. Bəli, bəli. Saxlanılır deyəni, yəni, polis qabağına olur ki, qoymur gəlsinlər. Siz özünüzü təqdim edərdiniz, Səhət Türksoy. Bugün bura toplaşmaqda məqsəd nə idi? Məqsəd bayaq da qeyd elədim ki, üzr istəyirəm, biraz qaçdım, tənginəfəs olmuşam. Məqsəd ondan ibarətdir ki, sadəcə daxili və xarici ictimaiyyəti, yəni siyasi ictimaiyyəti, mehman və digər 150 məhbus üzərində fikrini toplamaq, cəmləşdirmək və mehmanın acılıq aksiyasının, necə özünün və digərlərinin həbsini gündəmləşdirib, həmin o məsələ üzərində daha da aktivləşdirmək və həm hökumətin, həm də xarici dəstəyin daha da cəmlənməsini və bu məsələ üzərində daha da hökumət təzyiq edilməsini istəyir. Yəni. Və ümid edir ki, təbii ki, bizim elədiyimiz, mən bilmirəm, hansı tərəfi effektiv ola bilər, amma ən azından buna çalışırıq. Yəni, istəyir ki, bu məsələ bir şey olsun. Əlimizdən gələn eləyək. Gəlirəm. Ona görə də çox xahiş edirəm, kim əgər gəlmək istəyirsə... Eventi düzəldir, onunla. Eventi mən elə bilmirəm. Gəlirəm. Ona hal-hazırda aşağıda da, orada uşaqlar hamısı oradadırlar. Yəni. Aşağı lazım da olur. Bəli. Kimi eventi cəldim? Bir eventi cəldim. Hoş planda var. Sizi hara aparırlar? Mən bilmirəm, aparırlar. Niyə aparırsınız? Hara aparırsınız? Yox, hara aparırsınız? Hara aparırsınız? Və niyə aparırsınız?
Hara aparırsınız vətəndaşı? Ne diyorum aparsınlar? Yo, yer, hara aparırsınız? Telefondan vereyim. Mülki geyimdə siz təqdim eləmirsiniz özünüzü. Həbib. Özünüzü təqdim edək. Arasında da aparırsınız. Hara aparırsınız bu şəxsi? Polis maşı. Hara aparırsınız? Götürün. Aparsalar da onsuz da hər birimizi apara bilərlər. Kimsə etiraz edəcək, onu da aparacaqlar. Əsas fikrimizi cəmliyyəyə, meymana yönəndək. İctimaiyyət buna. Burada ən azından başqa bir şey eləmək olardı ki, aparmasın. Təşəkkür edirəm. Bölümü yaptığını da kapattı.